4-cü İslam Həmrəyliyi oyunları zamanı paytaxtın küçə və yollarında xüsusi qaydalar tətbiq olunacaq. Bu barədə martın 15-də keçirilən mətbuat konfransında Bakı Şəhər İcra Hakimiyyətinin şöbə müdiri Xalid Ələkbərov məlumat verib. Bildirib ki, oyunlar zamanı nəqliyyatın hərəkətinə nəzarət zonaları yaradılacaq. Bu zonalara xüsusi buraxılış vəsiqələri olan nəqliyyat vasitələri daxil ola biləcək. Nəqliyyatın hərəkətinə nəzarət zonalarında yaşayan sakinlər və fəaliyyət göstərən şirkətlər müvafiq rayonların mənzil istismar sahələrində martın 31-nə də qeydiyyatdan keçməlidir. Buraxılış vəsiqəsi olmayan digər nəqliyyat vasitələrinin bu zonaya daxil olmasına icazə verilməyəcək. Bakı Tennis Akademiyası bu İbrahim Dadaşov küçəsi, 8-ci mikrorayondakı İbrahim Dadaşov küçəsinin 71C, 71V və 71G ünvanında olan binalardır. Həmin binanın sakinləri, yəni kimin şəxsi avtomobili varsa, avtomobildən istifadə edirsə, ərazi üzrə mənzil istismar sahəsinə müraciət etsin, qeydiyyatdan keçsin. Salyan şosesi 22 ünvanda, orada təxminən 10 mənzil var, bu həyət evləridir. O küçədə yaşayan, həmin mənzildə yaşayan sakinlər müraciət eləyə bilərlər ərazi üzrə mənzil istismar sahəsinə. Lev Starkin küçəsi 21 mənzildir burada. Şuvalan qəsəbəsində bu ağır atletika arenasının yaxınlığında. Digəri isə Samir Bayramov küçəsidir. O küçədə də təxminən 10 mənzil yerləşir. Nəqliyyatın hərəkətinə və parklanmaya nəzarət zonaları mayın 1-dən 25-nə də fəaliyyət göstərəcək və bu müddət ərzində şəxsi avtomobili olan vətəndaşlara ictimai nəqliyyatdan istifadə etmələri tövsiyə olunur. Xanım Nağıyeva, Şakir Qurbanov, Ümmət Məmmədov, Azərtac.